Salamlar, hamızı hoş gördük. Bugün bizim mövzumuz Animaker'dı. Animaker özünüz bilirsiniz ki web programdı, yani yüklenen program değil. Her hansı bir browser üzerinden istifade edə bilirsiniz Animaker'ı. Animaker, ı. Animaker ı için sadece Animaker yazırsınız. Animaker, Video Maker'ler var vs. de var. En yaxşısı da sizin bura Animaker yazmağınızdır. bu şəkildə. Animaker yazdığınız zaman, eee, burada özü düzəliş verir. animaker.com daxil oluruq. Daxil olduğumuz zaman bizə burada bəzi şeylər təklif olunur. İlk öncə əgər əvvəl yaratdığınızın hesab varsa, sizi öz hesabınıza dəvət eləyir. Dəvətinə qəbul edirəm, continue as Əliyev deyirəm və məni sistemə qəbul eləyir. Və bu şəkildə artıq mən saytın içərisindeyim. Burda bəzi funksionallıqlar var. Bunlarla istəyirəm ki, qısa şəkildə siz tanış edim, amma təəssüf ki, mən artıq içəri apardı. Bir dəqiqə biz sayta bir də girək. animaker.com. Bu şəkildə sayta çöldən girdiyin zaman sayt bu şəkildə görünür. Burda yuxarıda products, yəni məhsullar bölməsi var. Burda resources bölməsi var, burda xüsusiyyətlər var, burda pricing, yəni qiymətlər və s. yəni bu sayt ödənişli bir saytdır, amma ödənişsiz funksiyaları da çoxdur deyə biz bundan təhsil prosesində istifadə edə bilərik. Animateor nə üçündür? Nə işə yarayır? Animateor videolar hazırlamaq üçündür. Yəni animasiyalı videolar hazırlamaq üçündür. Bu animasiyalı videolar dərs qeydləri, hər hansı marketinq işləri ilə bağlı videolar və s. ola bilər. Onların tam siyahısını aşağıda saytın düz altında tapa bilərsiniz. Burada görürsüz ki, trading, burada for business, for work Yəni cürbəcür kateqoriyalara bölünüblər videoların tipləri, for everything else, yəni qalan hər şey. Məsəl üçün məndə for work, burdan baxaq bura, text animation, logo animation, intro video, outro video. Məsəl üçün bizə intro video ilə məsələn daxil olaq. Bura daxil olduğum zaman bura da mənə deyir ki, get started with free. Yəni başla deyir, bu pulsuzdur, ödənişsizdir. Burda aşağıda mənə templatelər təklif eləyir. Burda templatelər çox vacibdir. Template qalib deməkdir. Templatelər üzərindən işləmək burda hər zaman daha vacibdir. Yəni çünki əgər sıfırdan yaradırsınızsa, hər hansı bir templatei götürüb onu redaktə etmək sizin üçün daha asan başa gələr. Burda küllü miqdarda template var. Yəni həddən artıq çox müxtəlif ekran ölçülərində templatelər görə bilərsiniz. Yuxarıdakı filtrləmə funksiyasından istifadə edib müxtəlif templateləri seçə və onlardan yararlana bilərsiniz. Burada yuxarıda templatelərdən başqa da Biz getə row istəyə bilcə yaxınlaşaq. Orada template-lərdən başqa layihələr də görə bilərsiniz. Amma mənim əsas bu gün danışacağım mövzu template-lər və öz template-inizin hazırlanması. Üstəgəl də ki, əgər vaxtınız yoxdursa, hazır template-in istifadə olunmasıdır. Template-ləri mövzuyə görə burdan aşağıdan dediyimiz kimi filtrliyə bilərsiniz. Məsələn, gəlin personal filtrliyək, şəxsi Baxın, burada şəxsi həyatla bağlı olanlar var. Special days xüsusi günlər və bu şəkildə müxtəlif ə, kateqoriyalara görə burada filterləyib müəyyən işlər görə bilirsiz. İndi isə gəlin biz içəri keçək və görək Anime Maker-ın əsas iş pəncərəsi necə görünür. Bu Anime Maker üçün dashboard dediyimiz, yəni əsas işçi ekrandır. Əsas işçi ekranının yuxarı hissəsində bizə create təklif olunur. Və burada orta hissədə isə bizə təbii ki, az öncə dediyim kimi templatelər təklif olunur. Hər dəfədirsə, əgər Animater-da video hazırlayırsınız, məsələn, iki templatelərdən yararlanın. Hər hansı bir template-dən yararlanmaq üçün burdan gəlirsiz üzərinə. Burada iki təklif açılır. Yəni preview, yəni ön baxış və use. Məsəl üçün mən preview vurduğum zaman həmin ə, hazırlanmış videonun hazır forması mənə nümayiş olunur və mən də izləyirəm həmin videonu. Əgər məninə lazım olan kriteriyalar o videoun daxilində varsa, onu seçirəm və istifadə edirəm. Yoxdursa, belə. Yoxdusa təbii ki, başqa bir template-ə keçirəm. Əgər sizin axtardığınız heç bir template-də yoxdusa ki, bu biraz qeyri-adi bir şeydir, yəni xüsusi bir haldır. Ha bu zaman artıq siz özünüz mənədirsiniz ki, create düyməsinə vurub burdan artıq create a video, yəni yeni bir video yarat deyib işinizə başlayırsınız. Burada dashboard var. Dashboard hal-hazırda bizim çində olduğumuzdur. Dashboard e, sistemi Canva-dakı kimidir. Canva-da da belədir dashboard sistemi. Həmçinin təkcə Canva-da yox, məsələn, veb sayt hazırlayan sistemlərdə, sayt 1 2 3-dür. Ondan sonra Jimdo və bunların hamısında da dashboard sistemi oxşar şəkildə fəaliyyət göstərir. Ondan sonra burada gəlir e, my projects, mənim layihələrim, share with me, mənimlə paylaşanlar, favorites, yəni favoritlərim. Onso sonra burada brand kit var. Bir də burada maraqlı olan, daha doğrusu sizin üçün maraqlı ola biləcək Büləliyevs timdir. Bu e, sistem də sizə komanda halında işləməyə imkan verir. Əgər sizin bir neçə üzünüz saytda qeydiyyatdan keçibsə, Bu zaman siz onların üzvlərinin e-maillərini, yəni onların qeydiyyatdan keçdikləri e-mailləri daxil eləyərək onları öz komandanızda admin və ya üzv olaraq təyin edə bilərsiniz və onlar sizinlə birlikdə işləyərlər. Məsələn, bu komandada təkcə özüm varam deyə, yəni bircə mənim adım görünür. Yəni bir neçə nəfər burada birlikdə iş aparıb, yəni birgə redaktə işləri görə bilərlər. Yəni bu mümkündür və çox rahatdır. Create bölməsi ilə davam edəyək. Yəni, əgər Create bölməsindən vursam, burada binəsə təkliflər var. Bizim təlim mövzumuz animasiyalı videoların hazırlanması olduğu üçün biz burdakı digər məsələlərə baxmırıq. Amma bunu da qeyd eləyim ki, burada məsəl üçün screen recorder kimi bir funksiya da var. Lakin bu funksiya biraz əlverişsizdir çünki limiti 7 dəqiqədir. Pulsuz versiyada 7 dəqiqədən artıq çəkiliş aparmaq olmur. Buna nəzərə çatdırım. Yəni ki, yazıya başlayarkən bunu başdan bilin ki, 7 dəqiqədən sonra dayanır. Creative Video vuraq və başlayaq burdan yaratmağa. Baxın, yaratmağa başlamazdan əvvəl yenə məni templatelərə ötürür və deyir ki, template ilə başlayan. Çünki proqram yaradıcıları özləri bilirlər ki, sıfırdan belə bir animasiyanın yaradılması çətindir. Ona görə də templateə yönləndirir. Mən isə template yox, birbaşa blank ee proyektən başlayacağam. Burada məndən ekran ölçüsünü soruşur. Deyir ki, necə olacaq? Məsəl üçün 16:9 adımı yoxsa 9:16 adımı yoxsa 1:1 bir kvadrat bir ekrandımı? Mən YouTube üçün götürdüyüm üçün 16:9-a götürürəm. Və bir qədər gözləyirik. Digər artıq pəncərlərimizdə gəlin bağlayaq. Bizə mane olmasınlar. Və burdan artıq mənim layihətimi hazırlayır. Biraz səbirli olmaq lazımdır. Belə. Bu şəkildə işçi ekranını görə bilərik. İşçi ekranımızda nə var? Gəlin yuxarı köçdən başlayaq. Yuxarı köçdə ilk öncə göy bir zolaq görürsüz. Bu zolaqda bizim layihəmizin adı olan yer var. Məsələn, mən burada my project yazacam. My project, yəni mənim layihətim, belə deyək. Səf yazım desən, o yazmadım, yazdım, belə bə o şəkildə. My project, mənim layihətim, projektim. layihətimə artıq ad verdim. Ondan sonra burada e, publish seçisi var. Bundan axırda danışacağıq və burada fayllar bölməsi var. Bundan da ki, sonra yerə gəldikcə biz məlumat verəcəyik. Yəni burada bir çox məsələlər var. Bunlara e, faylları gətirəndə toxunarıq. Burada yuxarı hissədə məni gözləyir. İlk öncə templatelər, qalıblar. Yəni yenə də qalıbları yaddan çıxartmır. Deyir ki, iş, e, iş masasına daxil olandan sonra belə hər hansı bir qalıbları götürüb yararlana bilərsiz. Gəliblər pullu, pulsuz olmaqla bölünə bilər, buna diqqət yetirin. Ondan sonra keçin digər hissələrə. Burada ilk öncə karakterlər var, amma mən karakterdən daha əvvəl BG-yə keçmək istəyirəm. BG nədir? BG background deməkdir. Backgroundumuzda arxa fonlar var. Yəni hər hansı bir animasiyaya başlamazdan əvvəl siz arxa fonu təyin etməlisiniz ki, yəni iş mühiti nədir? Yəni sizin animasiya mövzunuz nədir və harada bu animasiya nümayiş etdiriləcək? Yəni ola bilər ki, iş yeri ola bilər, ola bilər ki, məsələn burada yazdığı kimi məsələn foto background, video background, yəni çürbəc arxa fonlar seçə bilərsiniz. Məsələn burada ofis seçək. Gəlin əvəssə seçdik və ofisdən şəkillərdən birini götürdük. Məsələn, xoşuma gəlmədisə burada view all var. Buradan seçib başqa ofis şəkillərinə də baxa bilərəm. Məsələn, bəlkə də belə bir ofis xoşuma gəldi, bəlkə də belə biri və s. A, bu şəkildə belə seçirsiz. Bir şeyə diqqət yetirməyinizi istəyirəm. Yəni bunu başlan deyək. Burada Animaker-ın həmişə loqotipi dayanacaq. Bu loqotipi silmək üçün proqramlar var, lakin siz bu loqotipi effektiv şəkildə silmək istəyirsinizsə, çalışın ki, loqotipin altı bir rəng qalsın. Yəni nə demək istəyirəm? Məsəl üçün deyirəm, mən əgər bunu seçsəm, loqotipi rahatlıqla silə bilərəm. Yəni məsəl üçün deyək, biraz qarışıq bir mənzərə seçdiyim zaman bu jump grade olunmalı imiş. Məsələn başqa bir mənzərə, bu da bunlar da pulludur. Burada yenə deyirəm, pullu pulsuz var, ona görə də diqqətli olmaq lazımdır. Məsələn elə bir e, obyekt götürə bilərsiniz ki, bu aşağı hissə qarışıq olar və loqonu sonra loqo e, racer proqramları ilə siləndə o da problem yaşaya bilərsiniz. Ona görə çalışaq ki, bu hissə boş qalsın. Məsələn mən bunu götürdüm ofis kimi. Artıq arxa fon hazırdır. Arxa fonu burada edit image bölməsindən arxa fonun bəzi məsələlərini tənzimləyə bilərsiniz. Məsəl üçün rənglərin dolğunluğunu artıra bilərsiniz, saturation, kontrasti yüksəldə bilərsiniz. Yəni bu artıq sizə qalmış. Yəni öz zövqünüzə uyğun tənzimləmələr edirsiniz. Burada epic və s. və s. kimi E, beləliklə variantlar da var. Bunlardan resize də var yer gəlmişkən. Resize oldu ki, misal üçün bu ofis sizə balaca gəlir, ofisi böyüdüb ofisin hər hansı bir hissəsinə baxmaq istəyirsinizsə, onu bu şəkildə ölçülərini dəyişdirə bilərsiniz. A bu belə arxa fon məsələsi həll oldu. İndi karakterlərə gələyik. Karakterlər bölməsi ən çox sevdiyim bölmələrdəndir. Çünki niyə? Burada çoxlu karakter var. Yəni pullu, pulsuz olmaqla, üstündə ulduz olanlar pullulardı. Pulsuz karakterlərimiz də yetərincədir. Və mənim sevdiyim isə burada Create Your Own Character bəndidir ki, bunu əgər vurursunuzsa, bu sizi göndərir tezə bir pəncəriyə baxın bu şəkildə və burada siz öz e, personajınızı yaradırsınız. Yəni burada müxtəlif yaş və müxtəlif boy və çəki kateqoriyalarından altı personaj var. Bu personajların hər birini özünüz redaktə edə bilərsiniz. Məsəl üçün gəlin bu bəy fəndini götürək və bunu e, redaktə edək. Məsəl üçün seçdik. Onun ilk öncə mənə stillərini təklif eləyir. Yəni deyir necə biləndən başlayaq, yəni bu redaktə prosesinə. Məsəl üçün gəlin sadəsindən başlayaq sadə birini gətirdik, qoyduq. Ondan sonra burada biz bu personajın dəri rəngindən tutun da, yəni ki, ə, təsəvvür eləyincə saç stilinə qədər, hətta saçının rənginə qədər, yəni bir çox şeyi siz burada deməli redaktə edə bilərsiniz. Saçın, saçının tipindən tutun, hər şey, yəni hətta jeyminə qədər, burada məsəl üçün redaktə qol saatına qədər, hətta jewelry, yəni belə deyək də ə necə deyirsiz Cəvahirata qədər hər şeyi burada redaktə etmək mümkündür. Yəni bütün geyimlərin dəyişirsiniz. Amma burada bir problem var ki, mən buna save dediyim zaman burada save ə, personaj save olunmur və ondan sonra məndən istəyir ki, mən bunu ə, deməli nə deyim? new character yeni ə, xarakteri mən ə, əlavə edim əsas sistemə. E, təbii ki, bunu da əlavə əsas sistemə əlavə edəndə problem çıxır çünki pullu, pulsuz məsələsi var. Ona görə də elə bir problem çıxsa, yəni bilin ki, e, pra, belə deyək də pullu, pulsuz məsələsinə görə çıxan problemlərdir. Amma təbii ki, ümumi var. Məsələn bu e, belə personajlardan hər zaman siz istifadə edə bilərsiniz. Personaj gələndən sonra personaj haqqında burada yuxarı hissədə yeni pəncərələr açılır. İndi gələn də personajın yenə deyirik, bəzi tənzimləmələri var. Yəni bu tənzimləmələri özünüz eləyə bilərsiniz. Burada bir çox tənzimləmələr var. Onları eləyirsiniz. Sonra personaja action verə bilərsiniz. Yəni so sevdiklərindən biri də actiondur. Yəni bu personaj nə iləsin? Məsələn, burada bu personaja səbeh halda göstərə bilərsiniz və ya bu personaj hansısa bir işlə məşğul olur bunu eləyə bilərsiniz. Yəni burada sol sağ məsələlərinə fikir verin. Ondan sonra buradan action plus var. Action Plus daha ə, belə deyək də təkmil bir funksiyadır. Bir neçə action-ı ard-arda yerinə yetirməyinizə imkan verir. Yəni bir action-ı başqa bir action-la birləşdirməyinizə imkan verir. Məsəl üçün siz burada belə iki action-ı bir-birinə, hətta üç action-ı da bir-birinə qoşub fəaliyyət göstərə bilərsiniz. Bu belə maraqlı bir epizoddur. Buna Action Plus deyirlər. Yəni ki, e, obyekt bir yerdən başqa yerə keçir və məsəl üçün bir yerdə bir hərəkət edirsə, başqa yerdə obyekt başqa bir hərəkət edir. Məsələn apply dedik. Baxın burada ilk öncə belə eləyir və indi mən bunu niyə görə bilmirəm, də də biz də görəcəyik e, bunu. Əburdan vurub baxırsınız. Baxın gedir o anda ağlayır. Yəni ki, belə bir e, işlər də görmək olur bununla. Məsəl üçün bir də qaytaraq buza başdan üçə dəyəkə <coughs> bir də play burax. Baxın, burada vəziyyət başqa cürdür. Ekranın bu tərəfində biz deyən, aha, keçiş bu tərəfə başlayır hərəkətə. Yəni buna birləşdirilmiş, e, belə deyək də, personaj hərəkətləri deyə bilərsiniz. Yəni belə bir şeylərdən də istifadə edə bilərsiz. Yəni personajlarımız haqqında çox şey var burada. Yəni burada animation-lar da var. Personajlar haqqında, məsəl üçün personajı önə gətirmə animasiyası var ki, personaj sizə doğru ekrandan gələ bilər və s. yəni bunların hamısını araşdırdıqsa özünüz baxacaqsınız. Çox qalmaq istəmirəm burada. Burada bir də property var, yəni mülkiyyət kimi tərcümə oluna bilər Azərbaycan dilinə. Property sistemi çox zəngindir. Yəni burada müxtəlif property-lər var. Məsəl üçün Masadan tutmuş cüzdana, pula qədər, yəni hər şey var. Məsəl üçün əgər siz misalcüm deyirəm, hər hansı bir, e, belə deyək də, obyekt ora gətirmək istəyirsinizsə, məsəl üçün bunu gətirmək istəyirsinizsə, bu obyekt gəlir bura. Və obyektlərdə də Smart Move yenə də var. Yəni obyekti məsəl üçün irəli, geri, sağa, sola aparmaq üçün Smart Move əmri var. Smart Move nə edir? Obyekti bir nöqtədən götürür, başqa bir nöqtəyə aparır. Yəni məsəl üçün belə şeylər eləyir. Bunlar da bayaqki kimi xarakter animetrdə olduğu kimidlər. Seçəndən sonra apply eləyirsiz. Yəni bu şəkildə maraqlı bir mənzərə yaranır. Baxın belə bir şey oldu belə bir şey, nəsə mənasız bir şey. indi siz təbii ki, dhamma hallarını hazırlayarsınız. bu sadəcə bir tutorialdır. bu isə də e, dediyim kimi çoxlu e, ikonlar var. bunların ölçüləri falan hamısı dəyişilə biləndi. aşağı hissədə tekst bölməsi var. tekst bölməsi kamerada olduğu kimidir. yəni tam şəkildə eyni stilidir. Kimənin istəminsə sizsə bilirsiniz burada tekstlər müxtəlif cürdür. Yəni özünüz buradan götürüb istifadə edə bilərsiniz. Bəzəri pulludur, bəzəri pulsuzdur. Bunları yararlan bilərsiniz. Backgroundlara az öncə baxdıq. Dedik ki, arxa fonları idi. Biz birini seçib götürmüşük. İmiç bölməsində bunların zəngin şəkilləri var. Yəni böyük galereyalar var və bilmirəm bəzən puldu seçmirəmsə, məsəl üçün burada bunu seçə bilərik, bura qoya bilərik. Yəni əgər personaj ə, animasiyası yığırsızsa, böyük ehtimal ki sizə real şəkil lazım olmayacaq. Çünki tip olaraq ə, personaj animasiyasına uyğun gəlmədlər. Yəni bunlara fikir verin. Eyni şəkildə siz də öz kompüterinizdən bura fayl yükləyə bilərsiniz. Bunun üçün burada yuxarıda bulud işarəsi var, onu vuraraq Upload 25 GB-a qədər öz fayllarınızı üçlük bu sistemdə saxlaya bilərsiniz. Yəni 25 GB, yani GB heç də az bir yaddaş tutumu deyil. Yəni ki şəkil, video, audio faylları 25 GB zarafat deyil. Yəni normal bir flash kartın tutumundan dəfələrlə böyük bir yardaş təklif edir sizə. Video eyni şəkildə və audio da eyni şəkildə. Yəni musiq, bu da arxa plana qoyulmaq üçün olan musiqilər. Yəni eyni şəkildə hər üç bölməyə siz öz fayllarınızı yükləyib çıxara bilərsiniz. Bundan sonra aşağıda effektiv bölməsi var. Gəlin effekt bölməsinə keçək. Effekt bölməsi mənim xoşuma gələn bölmələrdən biridir çünki burada məsəl üçün siz obyektə hər hansı bir effektlər tətbiq edirsiniz. Bu effektlər yuxarı hissədən, aşağı hissədən və ya ümumiyyətlə ekranın üzərindən bu şəkildə gələ bilər və belə arxa fonu düşür, yəni arxa fon tutur. Əlbəttə ki, bunlara fikir vermək lazımdır, bəziləri ödənişlidir. Məsələn bu yaramadı, bu çox yaxşı deyil. Məsəl şarları qoyaq. Bax görək. Bəli, şarları qoyduq. Böyle bir şeyler oldu. Yani bunlar hamısı tabii ki videonun içerisinde öz yerini tapar. Yani videonu nümayiş ettirdiğin zaman bakın, bunlar hamısı burada yerləşir. Bir dəən bir şey fikir verin ki, yani tətbiq etdiyiniz bütün obyektlər orada öz yerini alırdı ya, elə eliyincə bir-birlərinin üzərinə örtməsinlər. Əgər bir-birlərinin üzərinə örtsələr də burada sağ nümayişi vurub Bunları deməli positionlarını dəyişdirə bilərsiz. Position nə deməkdir? Positiona vurursunuz. Bundan forward, back var, yəni irəli, geri. Bunların hamısını sağ düyməyə nailəmək mümkündür. Yəni elə də bir çətin məsələlər değillər. Ondan sonra bizi aşağıda gözləyir upload bölməsi. Mən buna haqqında az öncə dedim. Yəni ümumiyyətlə upload bölməsi 3 kateqoriya bölünə bilər. Videoların, şəkillərin, bir də audio fayllarının uploadı. Amma ümumiyyətlə hamısı bir yerə, yəni upload bölməsinə ə, toplanırlar. Ondan sonra effekt bölməmiz var. Effekt bölməmizdə, a, bunu dedik, üzr istəyirəm. Bir də mor var burada. Morun içində nə var? Müxtəlif sosial media hesablarının çıxışları var. Bu böyük ehtimal ki, sizə lazım olmayacaq, çünki hələ mənə lazım olmayıb. Yəni hər halda var deyə deyirəm sizə də. Ondan sonra aşağı gəlirik. Aşağı hissə bilirsiniz ki, belə deyək müxtəlif tracklərin ə, buna track line-da deyillər. Müxtəlif tracklərin yer aldığı track line-ımızdır. Buna timeline track line, məsələn burada timeline kimi yazıblar. Timeline-da bir dənə session timeline, yəni hər hansı bir səhnə timeline-ı, bir də overall timeline var. Overall timeline-ın səhnə timeline-ından fərqi odur ki, overall dediyiniz zaman bir neçə ə, belə deyək də alt-alta yığılmış belə deyək ə timeline-ları görə bilirsiz. Yəni birində bir hərəkət baş verir, digərinə başqa bir hərəkət. Yəni bunların hamısını buradan idarə eləyə bilirsiz. Yuxarı hissədə isə səhnələr var. Səhnələr nədir? Bu məsələni bir aydınlaşdıraq. Səhnə anlayışı ilə biz əslində OBS studionun özünü keçəndə tanış olmuşduq. Səhnə odur ki, hər hansı bir personajın hərəkətdə olduğu yer. Məsəl üçün baxın, mən burada bu ofisi qoymuşam. Yəni bu proses bu ofisdə gedir. Əgər mən plus vursam, təzə bir boş səhnə yaranır. Onun üstə gələk təzədən başlayam. Yəni bu səhnəyə background verən, məsəl üçün bu səhnə məktəbdə gedən bir səhnədir və lövhə var, vəsaitlə vəsaitəni. Yəni müxtəlif səhnələr olur və bu səhnələrin arasındakı keçidləri də siz tənzimləyirsiniz. Məsəl üçün transitionlar var burada. Baxın, səhnə-səhnəyiniz keçsin. Burada cürbəcür maraqlı effektlər var. Yəni bunlardan istifadə edib siz bir səhnəni başqa səhnə ilə rahatlıqla əvəz edə bilərsiniz. Bu şəkildə dedik buraların hamısını, səhnələri də dedik. Ümid edirəm ki, burada qalan bir şey olmadı. Çünki proqram həddən artıq zəngindir və çeşidlidir. Səhnələri silmək olur. Bilirsiniz, yəni seçilmiş səhnəni udalit etmək mümkündür. Bu çox sadə bir şeydir. Ay indi sənədimizi çıxaraq, ilk öncə sənədi çıxarmazdan əvvəl sənədə baxmaq lazımdır. Buradan fikir verim, play işarəsinə vururam. Yəni indiyə qədər hazırladığımın hamısı burada ekranda görünür. Yəni ki burdan görüb, baxıb müxtəlif səhnələrə, indi məndə 2 səhnə var, onu görürəm. Müxtəlif səhnələrə baxıb onları izip təbirləşsiz. Bir də burada bir şey də qeyd eləyim. Bu aşağı hissədə, bu aşağı zolaqda da siz burada kəsmə və qısaltma əməliyyatları da apara bilirsiz. Bu az öncə yadımdan çıxdı deyim. Yəni baxın bu şəkildə hər hansı bir səhnənin qısaldılması əməliyyatını da baxın bu şəkildə çox rahat apara bilirsiz. Yəni səhnənin uzunluğuna siz qərar verirsiniz. Səhnələr normalda 10 dəqiqəyə qədər uzana bilirlər bildiyim qədərilə yoxsa 10 saniyə idi, orasını tam yadda saxlamamışam. Əslində ona siz baxarsınız. 10 saniyə yoxsa 10 dəqiqə bilmirəm. Yəni belə bir ıı, var, yəni ölçüsü var, limiti var. Hər səhmdə gedən actionlar müəyyən bir müddət daxilində yükləşməlidirlar. Bu bir limitti. Bundan sonra keçək publish bölməsinə. Publish bölməsinə gəldiyimiz zaman burada mənə ilk öncə videomu yükləməyi təklif eləyir. Download video. buradan yükleyebilirsiniz veya yüklemeden bir başa youtube'a atabilirsiniz çünkü ə çox zaman əsas məqsəd YouTube-a atmaq olur deyə. Yəni YouTube-a birbaşa da burdan çıxış verə bilərsiz. Bu nə üçündür? Bu ə, bir növ internet sürəti baxımından işinizi asanlaşdırır. Yəni video hazır olur, ə, hazır olandan sonra Animaker tərəfindən birbaşa YouTube-a göndərilir və sizin kanalınıza yüklənir. Amma problemi var. Problemi də odur ki, bu loqotip orada qalır. Məsələn, yer bizim məqsədimiz loqotipi silməkdirsə, biz download video bəndindən istifadə edərik. Burda proyektin adı my project, proyektin formatı HD, burda full HD. Təbii ki, bunlar premiumdur. Yəni siz full HD çıxara bilmirsiniz burdan. 4K, 2K, yəni bunlar hamısı premiumdur. Bunları çıxara bilmirsiniz. Amma bu nəvəzində məsələn 480p-nu rahat çıxara bilərik. Yəni 720-ni də çıxara bilərik təbii ki. MP4 fayl formatında və yükləyirik. Burda mənə deyir ki Ə sizin dəyər videonuz e, rendering üçün növbə gözləyir. Rendering nədir? Rendering əslində səhnələştirmə deməkdir. Yəni sizin indiyə qədər yığdığınız bütün bu personajların hərəkətləri, səhnə durumları hamısı bir yerdə render olunur və vahid bir video halını salınır, sizə göndərilir. Burada səsə görə narahat olmayın. Əgər montaj proqramlarını bilirsinizsə ki, təlim mərkəzində onlar da öyrədilir. Montaj proqramları ilə üzərlərinə əlavə sessiyası ata bilərsiz. Mən isə burada bir şeyə, eee, belə deyək, burada artıq bizim render başlayıb, yeri gəlmişkən, burada mənə məlumatlar gəlir. Mən isə burada bir şey demək istəyirəm. Həm bu bizim Format Factor proqramı, 2000 proqramlar, bunların üzərindəki həmin loqotipləri silmək xüsusiyyətinə malikdirlər. Mən Format Factor-u da hər ehtimalı qarşı açıram və onda sizi göstərmək istədim. Format factor installer yes dedik və bunu bağladıq. Burdan fişir verirsinizsə burada Udalet logo. Bir də bunu da bağlayaq. Bəli. Udalet logo var. Yəni bundan istifadə edib loqotipi silmək mümkündür. Bizə görə görüm mənim videom hazırdımı? Bəli, hazırdır. Və salam, mən bu videom hazırdır. Burdan görək bunu bizə download eləməyə qoyurmu? qoymalıdım əslində yükləmişəm. Hı, bəli. Yüklədim. Yüklənən faylı götürdüm, gətirdim, qoydum format faktorunun içərisinə. Baxın format faktorunun içərisinə. Bu dəqiq mənə burada bunun formatını dəyişməyə bağlı deyil. Mən əslində bunu istəmirəm. Mən o dalit loqoya gəlirəm. O dalit loqodan videomı seçirəm və open deyirəm. videom gəlir bura. Mənə deyir ki, bu loqo hardadır deyir. Onu mənə göstər. Burada qırmızı haşiyə var. Mən də həmin qırmızı haşiyanı tuturam. Bu şəkildə açıram, bağlayıram burasını, yerləşdirirəm bura, deyirəm ki, bax burdadır. Yəni siləcəyiniz loqotip ekranın bu hissəsində yer alır. Qac yuxarı, aha, so. Vəsəm OK deyirəm və başlayaq. OK dedik və start dedik. Və başlayıb proses və bitib. İndi baxaq, poqcamza Bəli, bu şəkildə artıq altdakı loqotip silinib. Fikir verin, amma videonun özündə məyenə qədər deformasiyalar baş verir. Bu da nə ilə bağlıdır? Məncə keçən və dediyim, yəni burada başlayanda dedim bunu. Çünki siz dedim arxa fona rəngarəng nələrdən istifadə edirsinizsə, o zaman loqonu siləndə bu hal baş verir. Baxın niyə loqo belə pis silindi? Çünki arxa tərəfdə rəngli şarlar var idi. Əgər arxa tərəf bir rəngdən ibarət olsa, loqonu çox rahatlıqla silməyə qadir idi. Yəni o ə format factor im programı. Məsələn, burada pis silmir. Burada da biraz səf orada olub ki, baxın, burada ağ zolaq və göy zolaq var. Bunları bir-birinə qarışdırıb, yəni ona görə o şəkildə silib. Amma yenə deyirəm, əgər loqonu hər hansı bir sabit yerdə saxlaya bilsəniz, təmiz bir fonun üzərində onu çox rahatlıqla təmizləmək mümkündür. Bucür <coughs> və mənca artıq Animater haqqında deyiləsi bir şey qalmadı. Animater bu idi o və bu şəkildə hamsini etdik, yaratdıq videomuzu çıxışa da verdik. Və bu bizim e, Animateor haqqında olan video dərsimizin sonuydu. Animateor maraqlı bir e, proqramdır, maraqlı bir sistemdir. Ümid edirəm ki, e, təlimdə iştirak edən müdabbilərimiz üçün faydalı olacaq. Hamınıza uğurlar arzulayıram. E, nəsə öyrənməyə çalışın, çünki sizə qalan olur. Bu günlük bu qədər deyirəm. Növbəti videoları da görüşənə qədər, hələlik.